Değerli Turan Ev TV izleyicileri, her birinizi hoş gördük. Aziz izleyicilerimiz, bugün Ümit Partiyasının qərargahında və elə Ümit Partiyasının sədrinin təşəbbüsü ilə Gəncədə fəaliyyət göstərən ictimai siyasi qurumların birgə toplantısı keçirilir. Nə xoş ki, bu toplantıya mən də dəvətliyəm və yəqin ki, burada danışacağımız mətləblərin mənim adıma qətiyyən dəxli yoxdur. Elə bunu da nəzər alaraq biz mətləbin tən ortasına keçərək burada olan müzakirələrlə bağlı sizləri də məlumatlandıracağı. Ancaq bu məlumatlandırmamışlar. Öncə dünən artıq yenə 3 şəhidimiz Müdafiə Nazirinin verdiyi məlumatdan məlum oldu ki, 3 şəhidimiz var. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin, tez bir zamanda adaptasiyalı cəmiyyətə qoşulsunlar. Və ən əsas isə onların qanını yerdə qoymayan və bugün torpaqlarımızın müdafiəsində duran ordumuzun Allah canını sağ eləsin, veteranlarımıza can sağlığı versin. Amma can sağlığı versin deməklə də iş bitmir. 80 manata bir veteranın can sağlığı olması yalnız absurddur. Buna görə də mən o can sağlığını sadəcə arzu olaraq bildirmək istəyirəm. Doğrudur, bizim bu məmləkətdə bu hakimiyyətə arzu etməyin özü belə o böyük bir cinayətkarlığın tərkib hissəsi olduğunu da bilirəm, amma indi nə edək? Gücümüz onları yalnız arzulamağa çatır. Elə biz ilk olaraq Salman bəyə verək, Salman bəy tədbirin iştirakçısı olaraq öz fikirlərini bizimlə bölüşsün və vaxt məhdud, yəni reqlamenti elan etsin. Bundan sonra biz digər qonaqlarımızın fikirləri ilə tanış olaq. Xatırladım ki, dəyərli izləyicilərim, Azərbaycan Müsavat Partiyasının Gəncə Şəhər Təşkilatının sədri Cahangir bəy, eyni zamanda mənim yaxından tanıdığım xeyli müsavatçı var burada. Ümitçilər var, yəni təbii ki, hər birini xoş gəldin. Ramiz bəy uzun müddətdir siyasətdədir və Böyük Birlik siyasi qurumunun rəhbərdir. Haqq Ədalət Partiyasının Gəncə Şəhər Təşkilatının sədri və eyni zamanda sədrin region üzrə nümayəndəsi Mahil bəy buradadır. Ümid Partiyasının Göygöl rayon təşkilatının sədri və mənim yaxın dostum Cavid bəy buradadır və artıq monitorlarda görürsünüz. Və yəqin ki, çıxış boyu da biz onları sizlərə təqdim edəcəyik. Salman bəy, mən xahiş edirəm mikrofonu. Salman bəy, ötürüm. Təqdimin təşkilatçısı fikirlərini bildirsin və Hər vaxtınız xeyir. Hörmətli Zəminə xanım, xoş gəlmişsiniz. Dəyərli bəylər, əqdadaşlar, cümhuriyyətçilər, Azərbaycanı sevən insanlar, xoş gəlmişsiniz. İlk növbədə bizim dəvətimizdən bugün Gəncə şəhərində fəaliyyət göstərən müxalif təşkilatların regionda, Azərbaycanımızda, xüsusən bizim Azərbaycanımız üçün talihülü məsələlər olan məsələləri bəzi müzakirə etmək üçün dəvətimizi qəbul etdiyiniz üçün hər birinizə ayrıca təşəkkür edirəm. Hörmətli Mətləb bəy, sizə təşəkkür edirəm ona görə ki, siz də bizim dəvətimizi qəbul edib və bugünkü bizim tədbirimizi işıqlandırırsınız. İlk növbədə gündəliyimizi müəyyənləşdirək, amma bunları müəyyənləşməmişdən öncə, dünən də bildiyiniz kimi, Azərbaycanın sərhəd bölgəsində erməni təxribatına qarşı Azərbaycanın hərbi silahlı qüvvələrinin 3 döyüşçüsünün, biri zabit, ikisi döyüşçü olan dünyasını dəyişmişlər, şəhidlik zirvəsinə yüksəlmişlər. Mən təklif edirəm ki, həmin şəhid qardaşlarımızın əz xatirəsini bir dəqiqəlik sükutla yedirəcək. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Başın sağ olsun vətən. Yəni, ilk növbədə biraz
iddialı çıxmasın, amma biz hələ 3 il bundan öncə onu sentyabrda kapitulyasiya aktı imzalamışıq. Amma bu gün də şərtlər verilsə, deməli o kapitulyasiya aktı da bizim üçün xalqın gözünə bir pərdə açmaq üçün şeydir. Amma şükürlər olsun ki, torpağımızın xeyli hissəsini biz işğaldan azad etmişik. Yenə də var, Allah əsgərimizi qorusun. Bugünkü gündəliyimizin məqzi, mənası, yəni əsas mövzusu mən də təklif edirəm. Burada olan digər insanlar da təklif edə bilər ki, biz bugünkü gündəliyimizin əsas mövzusu kimi regionda xüsusən Azərbaycan üçün əsas həllici olan məsələlərlə bağlı gündəliyimizə hansı məsələlər salmaq istəyirsiniz? Mən buyurun Ramiz bəy, sizlər mi, Canyir bəy, Mahal bəy, sizə hansı təkliflər verirsiniz? Gündəliyə o məsələni salaq və bunu müzakirə edək. Gündəliyə artıq, yəni o keçəndə və artıq müzakirə etdik. Sadəcə ölkədə ictimai siyasi durum. Tamamilə doğrudur. Çünki ilk toplantımızdır, ona görə də qısa olaraq yəni bu fikirlərimizi çatdıraq ki, onda tamamilə doğrudur. Gəlin onda ictimai siyasi vəziyyətə dair. Yəni onsuz da bu gün Azərbaycanda regionda baş verən bütün proseslər hamısı Azərbaycan üçün çox əhəmiyyətlidir, həllicidir. O nöqteyi nəzərdən hər birimiz təklif edirəm ki, burada olan ictimai siyasi təşkilatın, yəni siyasi təşkilat nümayəndələri, ictimaiyyət nümayəndələri, o cümlədən bu gün Zəminə xanım da bu gün burada iştirak edir. Gənc fəal bir xanımdır. Özünün həyatında Azərbaycandakı proseslər uğurlu siyasi yol keçib bugün gənc fəal qalın kimi ətrafında insanlar olduğu kimi tədbirimizdə iştirak etmək üçün bizim xahişimizlə bugün burada da iştirak edir, ona da söz verəcəyik. Hörmətli Cahangir müəllim burada iştirak edən hamısı və bizim Xaqani bəy burada iştirak edir ki, bizim qazimizdir. Azərbaycan Xalq Hərəkatının ilk aparıcı Gəncədə, Bakıda ilk simalarından biri Qazilər Birliyinin də rəhbərlərindən biridir. Burada Şahak bəy iştirak edir, Fəxrəddin bəy iştirak edir, Vidadi bəy iştirak edir. Çox sağ olun. Etibar bəy Musavatın Samuq rayon təşkilatının keçmiş sədri, bu gündə onun yerinə seçilən Vahid bəy. Vaqif bəy, təbrik edirəm Vaqif bəy sizdən. Uğurlar arzulayıram, çünki Müsavat Partiyası Azərbaycanın ən böyük siyasi təşkilatıdır. Müsavatçılıq ideologiyası bizim Azərbaycanda bugün fəaliyyət göstərən, müxalifətdə olan, hətta iqtidar partiyasının özünün də bugün ulu öndəri daha çox hava çəkməyəsinə baxmayaraq, amma bizim Azərbaycanda fəaliyyət göstərən müxalif təşkilatların əksəriyyətinin ideologiyası müsavatçılıqdır. Ona görə də sizləri də salamlayıram, siz də xoş gəlmişsiniz. 4 dəqiqədən ibarət ola bilərmi hər birimiz ki? 3 dəqiqə bəs edir də bəy. Olur bəy. Mən çox üzr istəyirəm, Mətləb bəy. Bizim Milli İstiqlal Təşkilatının partiyasının Gəncə Şəhər Təşkilatının Təşkilat Komitəsinin sədri Eldar bəy də təşrif buyurdu. Yəqin ki, abitur səhiflər ucbatından bugünkü təbirlər biraz gec gəlib, həmişə aktiv adamda o gəlir. Xoş gəlmişsiniz bəy. Gündəliyi müəyyənləşdirdi, ictimai siyasi vəziyyətə dair və 3 dəqiqəli çıxışlardan ibarət. Mən xahiş edirəm, bugünkü gündəliyimizi müzakirə edək. Buyurun Cangir bəy, siz buyurun. Əvvəla hamınızı xoş gördük. İkinci, bizim bütün işlərimiz açıq, aşkar olmalıdır. Nə mənada? Biz bunu ictimai siyasi vəziyyət qoya bilməliyədir. Təkcə. Çünki bizdə bax indi yəni biz hamımız bir-birimizə dostuq, hamımız çox yaxınıq falanıq, amma ictimai siyasi vəziyyəti müzakirə eləməyə bizim haqqımız yoxdur burada, bu yığıncaqda. Ona görə ki, ictimai siyasi vəziyyəti mən onda gərək burada belə boksdaşaq, dalaşaq. Biz dalaşası deyilik, amma yəni bu proses ora gətirir. Hə, uyğunlaşmır. Çünki birimiz belə deyəcək, birimiz belə deyəcək. Ümumi, ictimai, siyasi vəziyyəti biz bugün bir tərəf ayrı eləməlidir, o biri tərəf ayrı. Siz, məsələn, müəyyən qrupa deməlidir ki, ictimai, siyasi vəziyyəti çox əladır. Uşaqlarımın biri fövqəladə hallarda işləyir, biri zatda polisdə işləyir, biri prokuraturiya namizəddir. O birisi də deməlidir ki, mənim uşaqlarım acından qırılır, hələ bir dənə, məsələn, süpürgəçi yeri də tapa bilmirik. Biz kinaldadırıq, düz demirəm. Ona görə biz bugünkü vəziyyəti belə qoyacaq ki, dünən Respublikanın
Ermənistanla sərhəd olan yerində baş verən insident və ona münasibət. Ölkəmizin düşdüyü vəziyyətin hə, bunu da biz gətirib istənilən, məsələn, bunun səbəblərini açıb deyə bilərik. Bilmirəm, mən düz deyirəm, yoxsa səhv deyirəm. Hə, bu belədir. Ölkədə vəziyyət dünənləri, bax, həqiqi mənada neçə nəfər bilmirəm, mən dəqiq 4 nəfəri bildim. Ondan sonra deyilmədi. Dedilər, hələ bəlkə də çoxdur, bəlkə də belə də deyən oldu, mən bilmədim. Ona görə onların hamısına Allah rəhmət eləsin, hər birinə, indiyənə qədər. Qarabağ uğrunda minlərlə, az qala, neçə minlərlə oğullar şəhid olur. Onların analarına səbir diləyirəm. Onların hər birinə Allah rəhmət eləsin, yerləri beləcə behişt olsun və s. və s. Yəni, elə insan oğullar biz itirmişik ki, bax bu illərdə, oğullar Azərbaycanın dayağı ola bilərdi. Bax, bu vəziyyət var. Bunun da səbəbləri müxtəlifdir. Səbəblərinin ən başlıcası, odur ki, xarici dövlətlərin bizə bu və ya digər yolla bizə əks təsir, məsələn, bizi o normal vəziyyətdə imkan verməməkləridir. İkinci, bu vəziyyətin belə yaranmasına ikinci səbəb, dövlətimizin özünün daxilində, hakimiyyətin daxilində baş verən proseslərdir. Bax, neçə illərdə hamınız bilirsiniz. Bax, məsələn, bir tərəfdə Tərtər hadisələri, nə bilim, orada Gəncə hadisəsi, burada nə bilim, nə hadisəsi. Bu hadisələri heç biri, məsələn, öz-özünə qaynamır. Bu hadisələri xarici dövlətlərlə əlaqəsi olan müəyyən adamların işidir. O da hamısı bizim rəhbərlikdə yüksək vəzifələr tutan adamlardır. Bu zat, məsələn, Tərtər hadisəsi elə gün olmur televizor açasan, o hadisələrə toxunmasın. Belə bir vəziyyətdə Tərtər hadisəsini törədənlər və onun arxasında duranlar bu saatda vəzifədədir, bu saatda istədiyini eləyir. Niyə? Çünki xaricdən idarə olunurlar. Niyə? Ona görə ki, xarici dövlətlərin agentura şəbəkəsinə daxildirlər. Başında Ramiz Mehdiyev durmaqda. Bilirsiniz nə var? Bax, bizdə ən böyük dərdimiz, ən böyük bizim böyük bəlamız ondan ibarətdir ki, Ermənistanla biz, məsələn, heç vaxtı erməni cürət eləyib bizlə torpaq davası, nə bilim, nə davası eləyə bilməz. Bunun hamısının başında duran xarici dövlətdir. Rus da, ondan sonra İran da, filan da. Və belə bir vəziyyətdə hətta belə bir vəziyyətdə dünya həməşə erməninin sözünü deyir, nəinki bizim. Niyə? Çünki dünya tövlükdə İranla, məsələn, görür ki, dünyanı qarışdıran Rusdur, İrandır. Bizimkilərdən ermənilər qabağa düşür ona görə ki, biz həmən o iki qüvvəni, İranı və Rusiyanı, zadından, badalağından çıxa bilmirik. Bütün yuxarı eşalonda büyünləri, cinayətləri eləyib, sağ salamat gəzən, Ramiz Mehdiyev büyün də məsələn istədiyini eləyir Respublikada. Ramiz Mehdiyevin bu Respublikada elədiklərin heç bir düşmən eləməyir. Bilirsiniz, bu zat da öyle. Açıq deyilməlidir bu. Belə bir vəziyyətdə bizim hakimiyyət yuxarı eşalonu Rusun arxasındadır. Rusdan qorxur. Ermənilər isə nə qədər Rus ona kömək eləsə də, neynəsə də, bugünləri onların rəhbərliyi, məsələn,
Avropanın tərəfindən. Demək biz Avropa Avroatlantik məkana getmək istəyirik. Müxalifət hakimiyyət isə Rusiyadan əl çəkmir. Onlarda isə hakimiyyətdə olanlar köhnə rəhbərlikdir. Ermənilərdə köhnə rəhbərlikdir. Kimdir onlar? Kaçaryandır, nədir, Sarkisyandır, Bağdasaryandır, nə bilim, nə yandı. Bax, bunlar xalq isə ən çox Paşinyanın arxasındadır. Ona görə Avroatlantik məkan zadı, nə deyir, erməninin tərəfində istər-istəməz durur. İstər-istəməz. Biz isə buradan əl çəkə bilmirik. Bax, bütün bu proseslərin başında duran budur. Biz ona görə itkilər veririk ki, ona görə nə qədər adamlar qırılır, nə qədər gənclərimiz gedir, məsələn, filan. Çünki onların müxalifəti, Rusiyla əlaqədar da bütün təxribatların da başında İranla onlardır. Bax, belə bir vəziyyətdə, bizim rəhbərlikdə, bax, mən dünənləri, yox, sıraq gün o barədə bilmirəm, rast gələn olub-olmayıb. Biraz çox danışdım, ey deyəsən. O barədə zaten Facebook-da da yazmışdım. İndi bilmirəm, baxımsız baxmamız. Bizim rəhbərlik, o dövlət rəhbərliyində olan o agentura şəbəkəsi ilə o qədər yaxındır ki, onların birinə buradan dur ordusu deyə bilmir. Çünki bu saatları Rusun xətrinə dəyir. Erməni nə deyir, İranın xətrinə dəyir. Belə bir vəziyyətdə mən bu yaxınlarda hətta mənim biraz ümid elədiyim partiya sədrlərindən biri nisbətən məsələn çıxıb deyir ki, Tərtər hadisəsində çox böyük cinayətlər var idi. Onları haqlı eləyiblər. Bu vəziyyətdəyik biz. Yəni hamımız eyni sözü deyə bilmirik. Deyən kimi o saatları zaten ya türmüyə basırlar, ya nə bilim kimizə. Bugünləri bax bura gəl, neçə adam gələsiydi, niyə gəlməyib? Ona görə ki, biri hökumətdən filan qədər pensiya alır, 300 yox, filan qədər pensiya alır, o birisi filan kəsin yanında işləyir, bu birisi uşağın məktəbə qoyub ondan qorxur, o birisi nə bilim nədən qorxur. Belə bir vəziyyətdəyik biz. Belə bir vəziyyətdəyik. Mən dünən, düzü, Salman bəyin zatda bir Facebook-da bir yazısını oxudum, çox xoşuma gəldi. Like də elədim. Ki, məsələn, biz buradan deyək ki, nə isə çatışmayan cəhət, məsələn, Tərtər hadisəsini, o bilsin, bu bilsin, düz Tərtər hadisəsi demədi. Belə hadisələrdən söhbət eləyirik ki, bu olmaz. O tərəfdən zarla xoş qədəm çıxır, deyir ki, ay cəmaat, qurban olun bu hökumətə, ay cəmaat, bunlardan yaxşısı yoxdur. Bunlar hamıya çörək verir, hamını evləndirir, pulunu da özümüz veririk, belə heylə. Bizim haqqımızı, bizim tələbimizi, bu xalqın istəyin müəyyən adamlar hökumətə satır. Başa düşürsünüz. Çünki sən deyirsən, məsələn, bu belədir, bu gedir, ondan pul alır, başqa bir şeydir. Bax, belə bir vəziyyətdəyik. Ona görə də hər biriniz, mən demirəm, bax, ola bilsin, hakimiyyət yönlü partiyadasız siz haqqın tərəfində olaq. Ancaq Azərbaycanda haqqın tərəfin müdafiə eləyək, lap belə ondan əzab çəksək belə. Hamınıza uğur dedildi. Mən qayıt edəm növbət. Cəngir mən minnətdaram sizə fikirlərinizi qoydunuz ortaya. Mən isə tamam başqa mövzuda çıxış eləmək istərdim. Belə ki, mahiyyət etibarilə Azərbaycan hökuməti nəyə xidmət eləyir? Azərbaycan xalqı nə istəyir? Bunları mən istərdim ki, sizlərin nəzərinizə çatdırım. Əvvəla, mən Paşinyanın özünün çıxışına qulaq asmışam. Dedi ki, Dağlıq Qarabağ Azərbaycanın tərkib hissəsidir.
Zəngəzur açılmalıdır. Orada nəzarəti eləməlidir. Rusiya ilə, daha doğrusu Azərbaycan. Bu, bunun bu tərəfi. İkinci bir tərəfdən uzun müddətdir sakitlik idi. Bu oyunları oynayan hamısını Rusdur. Biz bir mənalı şəkildə ünvanı göstərməliyik. Çünki Rusiyanın özü pis vəziyyətdədir, daha doğrusu Putinin özü pis vəziyyətdədir və çalışır ki, haradasa da ikinci bir qarşı durma yaratsın və Azərbaycanı təzyiq altında, Ermənistanı təzyiq altında saxlasın. Ona görə də bu qarşı durma, bu insanların qırılması hamısı Putinin arzusundandır. Nə Azərbaycan heç vaxt istəməz müharibə eləsin, nə Ermənistan Azərbaycanı heç vaxt istəməz ki, müharibə eləsin. Biz onları təsiri altında olduğumuz üçün və Azərbaycan Respublikasının rəhbərliyi Rusların təsiri altında işlədikləri üçün onların göstərişlərini yerinə yetirirlər. Və siz baxsız, neçə gündür təbliğat gedir İran sahəsində. İran belə elədi, İran bunu elədi. Özlərinin hesabına Azərbaycan hökumətinin xeyrinə nə olur? O çıxışları verirlər. İndi də Ermənistanı saldılar ortaya ki, bizim soldatlarımızın bir neçəsini güllələdirər və cavab atəşi ilə otusturuldu. Bunlar hamısı Rusun göstərişini yerinə yetirir. Biz siz hər şeyi ünvanla desək, daha məqsədə uyğun olar ki, Azərbaycan hökuməti Rusun sifarişini yerinə yetirir və məcburdur, bunların arxasında duran Ruslardır deyən, bunları saxlayan Ruslardır deyən, bunlar Rusun göstərişini hamısını yerinə yetirəcəklər, istəsələr də istəməsələr də. Çünki Rusiya istənilən an bizim iqtidarı dəyişə bilər. Və bu baxımdan qorxularından o dediyini eləməlidir. Məhkum olunublar buna. Ona görə də bu sahədə deyəndə mən hesab edəm ki, kim çıxış eləyəsə olsa məndən sonra ünvanı göstərsin. Qardaş, bəsdir bu başqa-başqa sözlərlə ki, fikir vurğuladığı. Konkret Rus Azərbaycanda qarşı durma yaradır. Ona görə yaradır ki, yox, Rus deyil. İran Rus deməkdir. Müttəfiqdirlər. İndi Putin öz canını qurtarmaq üçün gördünüz, Çinə sığındı. Buradan İranı blok yaratdılar, üçlük bloku. Niyə? Çünki bu özünün ölümünü qurtarmaq üçün istəyir ki, üçüncü dünya müharibəsi başlasın. Və baş qarışsın başqa sahəyə. Bunu eləmək olmaz. Biz açıq siyasətlə məşğul olan insanlar xalqın içində də bu maarifləndirmə işi aparmalıyıq ki, Azərbaycan xalqı bilsin ki, həqiqət nə yerdədir? Düzdür, erməni bizim düşmanımızdır və hər birimiz Mən Ramiz Orucov, Azərbaycan Xalq Hərəkatının sədri. Mən hörmətli müəllimimizin çıxışına qulaq asaraq və müəyyən fikirlərimi burada oturan dostlarımıza çatdırmaq istəyirəm. Və hesab edirəm ki, Azərbaycanda baş verən hadisələrin hamısı bu Rusların göstərişidir. Azərbaycan iqtidarı Rusun əlindədir. Və indiki Azərbaycan xalqı istəyir ki, Ukrayna qalib gəlsin, ancaq Azərbaycan iqtidarı istəmir qalib gəlsin. Niyə? Çünki öz yerlərini möhkəmləndirsinlər. Çünki bunları bura gətirib otusturan da Ruslar olubdur və sona qədər də bunların burada qalmasının arxasında dururlar. Və onlara arxa çövrərək də Azərbaycan xalqına bu kimi zulümlər verirlər. İndi bunları sadalasa uzun olacaq ki, baxın, Azərbaycan kimi varlı dövlət yer üzündə yoxdur. Ancaq uşaq pulu verilmir. Niyə verilmir? Azərbaycanın, mən demişəm, iqtisadiyyatının anlayışı olan insan bu iqtidara düşman olar, müxalifət yox. Çünki bilir ki, nə qədər bunların gəliri var. Bunlar da bilərəkdən vermirlər. Gör nə qədər primitiv düşüncəli bunların deputatları var ki, çıxıb ekranda deyir ki, əgər biz uşaq pulu versək, millət çoxalar. Biz yaşlı nəsil pakaleniyə istəsək də, istəməsək də dünyamızı dəyişəcəyik. Belə çıxır ki, siz soyqırım aparırsınız. Və bizim yerimizi kim tutacaqdır? Və bunların xislətindən irəli gələn, bunların siyasətin tərkib hissəsini müəyyən deputatlar açıb deyir. Azərbaycan xalqına bunu çatdırmaq lazımdır. Ay mənim əzizim, siz niyə ac yalavaz dilənçi kökündə yaşayırsınız? Bu, Cangir müəllim bir yaxşı söz işlətdi. Elə bir partiyalar var ki, əlləri bu iqtidarın cibindədir. Bu iqtidarın dəyişməsini, getməsini istəmirlər. Niyə? Öz balalarını dolandırmaq üçün. Onlar anlamırlar ki, sənin balan bu günləri çörək idi və xalqın balası da acından ölür. Növbət sizə də çatacaqdır. Nə qədər bu xalqın əleyhinə işləyəcəksiniz? Mən bu müxalifətdə olan o cib partiyalarına üzümü tut deyirəm. Nə qədər gec deyir, ayrı. Və indiki iqtidar dəyişəndən sonra sorğu sizlərlə olacaq ki, siz kimi müdafiə edirdiniz və kimin yanındaydınız?
Bunlarla da sorğu olacaqdır. Gəldi ki, bu nə qədər ki təbliğat gedir, aktasiya gedir bu saat televizorda, keçirdi kimlərə? İrana. İran haqqında müəyyən fikirlər bildirdilər, dayandırdılar, indi keçdilər Ermənistana. Mən Ermənistanın baş nazirinin çıxışını sizin nəzərinizə çatdırmaq istəyirəm ki, mən özüm qulaq asmışam. Baş nazir çıxış elədi parlamentdə, dedi ki, Qarabağ Azərbaycanın tərkib hissəsidir, Zəngəzur dəhlizi də açılmalıdır, orada ruslarla azərbaycanlılar nəzarət eləməlidirlər. Və bu kimi fikir vurgulayan baş nazir təzənə bizə güllə atır. Bu elə deyil. Bu Rusun göstərişidir. Azərbaycanda həmişə qarşı durma olmalıdır. Hər iki dövlətdə Rusun təsiri altında yaşamalıdırlar. Çünki nəzarət eləməlidir. Çünki dünyadan təcrid olunurlar onlar. Haradasa da çabalayırlar ki, özlərini, öz işlərini həyata keçirsinlər ki, həyatda qala bilsin. Acablar onu anlamırlar ki, artıq da Haqa məhkəməsi sizə hökum çıxartdı. Hara geçsə siz məhv olacaqsınız hər iki tərəfdə. Bir, ikinci bir tərəfdən də mən burada oturan dostlarımıza üzümü tutuyorum. Xalqın içində təbliğatı aparmalıyıq. Biz istəmirik kimisə də burnu qanasın. Kimisə də uşağı haradasa da bir zədə alsın. Təbliğat aparmalıyıq. Azərbaycan xalqını qaldırmağı bacarmalıyıq. Çünki hamınız savadlı, qabiliyyətli insanlarsınız. Nit qabiliyyətiniz əkil maşallah olsun, güclüdür. Bu sahədə aparmalıyıq. Ancaq biz nə edirik? Təsəvvür edək ki, biz çalışırıq ki, Cangir müəllim, indiki bu saat üzümü bu müxalifətə tut deyirəm. Birincilik, ikincilik uğrunda mübarizə aparırlar. Mən birinci müxalifət olacağam, ana müxalifət. O deyir, mən dədə müxalifət. Ay mənim əzizim, qoy getsin, qoy getsin. Birinci də olun, ikinci də, beşinci də siz olun. Qoy Azərbaycan bundan qurtulsun. Azərbaycan az yalavac yaşayır. Eyv deyilmi sizlərə? Sizin balalarınız yoxdurmu? Siz hardan əmələ gəlmişsiniz ki, bu Azərbaycan xalqının əleyhinə işləyirsiniz? Bir, ikinci bir tərəfdən də, qardaşım, deyir, seçkidə partiyalar namizədliyini verir. Hansı partiya seçirsə də o olur iqtidar partiyası. Yerdə qalan hamısı müxalifət olur. Gör, Azərbaycanda gözəl bir tendensiya yaranıbdır ki, mən iqtidar yönlü partiyayım. Qardaş, iqtidar yönlü partiya yoxdur. Bu sözləri hardan tapıb çıxardısınız? Bizim leksiyonumuzda olmayan bu müxalifət partiyaları yeni bir fikirlər formalaşdırırlar ki, iqtidar yönlü partiya yoxdur. İqtidara satılmış partiyalar var. Və iqtidardan dolanan partiyalar, bunu açıq şəkildə biz nə qədər demiriksə, bir-birimizin üzümüzə deyə bilmədiyimiz sözləri demiriksə, Azərbaycan bundan da pis günə düşəcək. Əgər biz siyasətlə məşğul olan insanlar olsa da, mən hesab edirəm ki, bunların hamısını xalqın nəzərinə çatdırmalıdır. Qoy xalq bilsin də mən Rabiz Orucov satqınam, mənim əlim iqtidarın cibindədir. Niyə bilməməlidir? Qoy mənim ailəmi də, uşağımı da görəndə desin ki, sənin atan satqındır. Azərbaycan xalqın əleyhinə işləyir. Və nə qədər həmişə deyirəm, bu iqtidarda Azərbaycan xalqı ac yalavac yaşayırsa da, onun 80% mən hesab edirəm ki, Azərbaycanda fəaliyyət göstərən partiyaların hesabınadır. Çünki onlar onu müdafiə eləməsələr bunlar, bunlar çıxış edərlər. Çıxın, baxın politoloqlarımıza, iqtisadçılarımıza baxın. Ekranlara çıxırlar, necə Azərbaycan xalqın əleyhinə danışırlar. Bunları müdafiə eləməklə. O demir ki, mən öz balamın, öz arvad, uşağımın, nəslimin əleyhinə işləmiş olurlar. Ona görə də mən hesab edirəm ki, indi bu nə yığıldıq bura, sağ ol Salman bəyin qərargahına, müəyyən fikirlərimizi bir-birimizə çatdırdıq. Vaxt baxımından hesab edirəm ki, çox danışardıq, ancaq danışmaq olmaz. Ona görə də nə qədər sizə müəyyən fikrimi çatdırdımsa da, elə özümü xoşbaxt hiss edirəm. Çox sağ olun, əziz və hörmətli əqdədaşlar deyim də belə də, vətənpərbər şəxslərimiz, hər birinizi. Mən Haqq Ədalət Partiyasının Gəncə Regional Mərkəzinin sədri Vəliyim Mail. Əvvəla, mən çox təşəkkür edirəm bayaq dedim ki, sizə ki, yenə bir aradayıq, varıq. Yəni, xalqımızın, dövlətimizin varlığı üçün nə isə düşünməyə bir qadir bir cümrə var. Ramiz bəyin bu son çıxışında bir maraqlı məqama toxundu. Ramiz bəy, bir mən, Haqq Ədalət Partiyasının nümayəndəsi, siz məni nə sorğuya tutacaqsınız, xahiş edirəm, oradan başlayacağım. Bugün, bu mən üzr istəyirəm, xahiş edirəm, mən heç kimə müdaxilə eləmədim, xahiş edirəm, deyərsiniz, kimlə sual var, onu deyər. 1918-ci ildə bizim cümhuriyyətimiz yarananda, biz, mən şəxsən özümü, ya kimisə də burada nəzər tutam, biz Məhməd Əmin Rəzizədən bugün ağıllı mı adamlarıq və yaxud Rəzizədən mi ağıllı adamlar olmuşuq? Nətər oldu ki, onlar devrildilər, niyə devrildilər? Bunlar göz qabağındadır da hamısı.
yaxşı Gəncə 1804-cü ildə qan gölünə dönəndə əlbəttə ki bunu hamı bilir, Gəncə əhli də bilir. Hətta Göyçədə o damı doldurub oldadıqlarını da nənəm rəhməti mənə yaxşı danışıb ki, ermənilər kimlərdir, ruslar kimlərdir. Qardaş, bir düşməni hələ məndən də qabaq nənələrimiz tanıyır. Nəinki babalarımız onlarla qabaq-qabağa döyüşüb. Bilirik, düşmənimizi gördüyümüz halda yenidən bunlar təkrar gəlir. Başqa şey tapa bilmirik ortada. Başqa şey tapa bilmirik ki, düşmən, bəli, Rus şovenisti. Bugün də mən indiyə qədər çox bilmirdim, 10 ildən bəri yaxşı biraz analiz eləmişəm ki, İran da bizim Fars rejimi də daha qatı düşmənimiş. Ona qədər bəlkə də mən onu bir müsəlman dövlət kimi, belə deyək də, özümüzə şey bilirdim, bizdə bir müsəlman dövləti, Quran əhli kimi deyirdi ki, bu da bizimdir. Amma bugün gördük ki, onlar da düşməndir. Hətta 18-ci ildə İngilis nə gəzirdi burada? Bütün xarici dövlətlər buradan gəlir. Bəli, qardaş, hamısı maraqları üçün, bu dövlətin bu maraqları üçün. Qaldı siyasi maraqları da Türkiyə düşmən. Türkdən başqa dostu yoxdur. Bunu həmişə demişik. Biz bugün siz düşmənçilik ideyasından danışırsınız, Ramiz bəy. Bəli. Mən sizə açıq şəkildə deyirəm. Mənim Haqq Ədalət Partiyamın, elə o nümayəndələrin, əksəriyyət dövlətçiliyimin bu xalqımın arxasında duran oğlanlardır. Sən sabahla onlarla, mən nətərsən, mən sən dediyin hər bir sözə mən diqqətlə izləyirəm, baxıram deyirsən. Bugün biz onunla yox, Ramiz bəy. Biz bugün buraya toplaşmışıq ki, bir olaq, ölkəmizin düşdüyü dərdi analiz eləyək. Sən yenə başqa söhbətlərinə ötürək. Cahangir müəllim, təşəkkür edirəm. Ki, Aksaqqal kimi bildirdi ki, bugün ölkəmizdə heç gördünüz, ictimai vəziyyətin nə yerdə olduğuna yox, ölkəmizin düşdüyü vəziyyətin analizindən söhbət apardı. Biz bugün toplaşırıq buraya ictimai vəziyyətlə, dövlətçimizin yanında. Qınıyağın, gəlin bütün hamıyı qınıyağın, hamıyı düşmən gözündə görəyin. Görən axırımız hara qədər gedəcək. Biz indiyə qədər düşmənimiz də tanıyıq, dostumuz da artıq tanıdıq. Amma o düşmənin 195 ildir Azərbaycana kök salıb. Və Əli Heydər Qarayevləri, Çingiz İldırımları içimizdədir, Nərmanov fikirləri bugün də içimizdədir. Mən üzr istəyirəm, onun da fəaliyyətində, mənim göyçəm o sadıbdır. Zəngəzur qol çəkib yerifdir. Elə, mən tarixdən elə oxuyuram. Yəni, sözümün canı odur ki, o rejimin təsiri altında olanlar bugün də var. Necə, 18-ci ildə var idi, bugün də ondan artığı var. Ramiz Mehdiyev haqqında çox gözəl fikir söylədi ki, hələ Ramiz Mehdiyev ölməyib. Xortdası meydinin nə qədər tör-tör kütlələr buradadır. Nə qədər erməni qarışıqlar var. Ermənistanın özündə erməniləri kəşfiyyat Azərbaycan adına Necilli Məmməd. Mən İngiliz kəşfiyyatının bir ehtirafını oxumuşam. Orada gözəl fikirləri var ki, İslamı necə məhv edək, İslam dövlətlərini necə məhv edək, oranı necə xristianlaşdırmaq var ortada. Axı bu siyasətləri biz görə-görə bugün onların real durumunu danışmaq istəyirsən, real durumuna danışsaq, real durum ondan ibarətdir. Fransa görmür buradakı vəziyyəti, yoxsa Amerikası görmür. Mən ona görə də mən... Ondan ibarətdir ki, Cahangir müəllim, Salman bəy, bilirsiniz, söhbət nədən gedir? Ölkəmizin içindəki Necidli Məmmədlərdən təmizlənməsini necə həyata keçirdəyin? Birlik yaradağın, bax, tanıyaqın ki, Necidli Məmməd, Necidli Məmməd odur ki, adı bizdən, özü bizdən olmayan. Bax, bu məsələyə qarşı mübarizə aparaqın. Qaldı ki, səhrətdə, əlbəttə ki, Rus, Dnestriyanı məsələsindən xəbəriniz var yəqin. Bax, iki kəlmədə ondan deyəcəm ki, o xanımın adı nədir? Moldaviyanın Maya Sandro. Gözəl bir söz işlətdi ki, mən deyir, bugün Moldaviya azad deyil, Rusun cəngindədir. Mən tərpənə bilmərəm. Məni yox eləyərlər. İtiraf eləyirsənmi? Gürcüstandakı vəziyyət Abxaziyanı necə işğal elədi? İtiraf eləyən yox. Mən üzr istəyirəm. Onun da səbəbləri var da. Onun da səbəbləri var, Cahangir müəllim. Onun səbəbi ondan ibarət ki, Necilli Məmmədlər bizim içimizdə çoxdur. O kimlərdir? Bax, onlar 5-ci kolon deyirsiniz, 4-cü kolon deyirsiniz. Bax, bu kolonlara qarşı mən iqtidar, müxalifət fərqi yoxdur. Xalqımın, dövlətimin var olması üçün hamıyı ona səfərbər olmağa çağırıram ki, içimizdə olan o Necilli Məmmədlərdən azad olaq. Nə iqtidar, nə müxalifət. Vətəndaş olaraq ölkəsinin qadrını bilən, elinin, obasının, balasının qadrını bilən, bu dövlətini var olmasını istəyən iqtidar müxalifətçilik yox. Vətənçilik, dövlətçilik ideyası altında birləşməli və mübahisə aparmalıdır. O, indi bircə sənin fikrindir, yoxsa... Yox, elə mənim partiyamda olan mübahisə deyildirik. Qadasına. Sağ ol. Sənin partiyanın
ideologiyası? Mən Məmmədəminçilikdir, yoxsa Heydər Əliçilikdir? Biz, bir dəqiqə, deyirəm da, biz dövlətçilikdir. Sən mən deməklə dövlək, bir ola bilmirik. Ramiz Mehdiyev deyir, bir olmayan. O Ramiz Mehdiyevdən də uzaqlaşmalı. O mənə deyə bilməz onu, Cahin Gülməli. Mən Mehdiyev bir üzü gedir, İlham Əliyevə çıxır. Yox, üzü istəyir. Yox. Bax, Cahan Gülməlim, yenə deyirəm, mənim partiyamın nümayəndəsində o söz deyə bilməzlər kimsə də ki, mən dövlətçinin əhlinə danışaq. Rəhbərin mənim xoşuma gələn adamdır. O, sənin ölümü mən bilirsən ki, çox istəyir. Sağ ol. Sizin ideologiyanız qəlbinizdə var. Amma ümumi tutduğumuz ideologiya, dövlətimiz dayansın deyir, amma bu şərtlə ki, biz Rusdan aralanmayaq. Yox. Rusdan bir dəfəli uzaqlaşırıq. Həqiqət olsun. Nə Rusdan aralanmayaq, nə də bizi hakimiyyətdən... Deyirəm sizə ki, iqtidarçılıqda da bizim mübarizəmiz ondan ibarət ki, yenə dedim ki, onlardan təmizlənməlidir. İqtidar nümayəndəsi də bunu dərk eləsin. Sənin biraz da bizim fikrimizdir. Amma ümumi fikir nədir? Dövləti idarə edənlərin, onu müdafiə edənlərin... Qardaş, onu Rusdur. Rusların ideyasıdır. Dövlətçilik, bugünə qədər Azərbaycan, bəli, mən sənə razıyam. Bugünə qədər mən də qəbul etməmişəm ki, bizim dövlətçiliyimizi başqaları idarə edir. Azərbaycan, türkücü ideyasından uzaqlaşırılır biz. Mən sən bundan, həm biz qəbul eləmişək bunu. Biz demək istəyirik ki, bugün iqtidar ol, müxalifət ol, dövlətçilik ideyasında ol. Ona görə demək istəyirdim. Mən çox sağ olun, var olun, hər birinizə sağ olun. Yenə demək istəyirəm ki, mən bir daha hamıya onu demək istəyirəm ki, Azərbaycanımızı qoruyub saxlanması, dövlətçiliyimiz uğrunda vicdanı qarşısında hər kəsə, iqtidar müxalifət kim olursun, mübarizə aparmağa çağırıram. Sağ olun. İki cümlə deyim, mən çox xaşıyam. İki növbədə təkib edirəm ki, bu siyasi təşkilat partiyaların yerli təşkilat rəhbərləri çıxış eləsinlər. Ondan sonra, yəni birinci növbədə sözü biz verə bilərdik Zəminə xanıma. Sağ olsun, mən özür istəyirəm sizdən. Bir xanım kimisidir. Amma fərq etmir. Bir hamı danışacaq və kimlərinsə də fikrində bir-birinə üstə düşməyən fikirlər, Cangi mənim onu yaşıb uğramışdır. Ola bilər, nə olur, hər öz mövqeyi var, öz fikirləri var. Amma əsas məqsədimiz, məramımız bizim bir yerə araya gəlməyimiz, ki, biz onu gəlmək bazarıq. Olar, Səlman bəy, mən danışmaq istəmirdim. Mən Uğurdiyeva Zəminə, sadə bir vətəndaşım, Azərbaycan vətəndaşıyam. Fəallığım olub, yəni yenə də vətən üçün nəsə lazımsa yenə də edərəm. Amma hal-hazırda mənim burada bütün partiyalardan var. Müxalifət də var, iqtidarınız da var. Amma hamısına qarşı bir kəlmə söz demək istəyirəm. Siz hamınız qıraq siyasətdən danışırsınız. İran belə getdi, Rus belə getdi. Siz bugünə kimi Azərbaycanın içərisində nələr eləmişsiniz? Azərbaycan millətimiz sürünür. Azərbaycan millətimiz yaşamır. Azərbaycanın cavanları nə gündədir? Müharibədən sonra bizim qazilərimiz qaziklərini ala bilmirlər. Kirələrdə sürünürlər, döyülürlər, küçələrdə təhqir olunurlar. Şəhid analarımız. Partiyalar partiya olaraq nə eləyirsiniz? Heç bir şey. Biz elə bir şey hamısın. Bəli. Səhsəni verəm bizi. Bəli. Mən də onu sizə demək istəyirəm ki, yəni bugünkü gündə... Siz... Demirsən. Niyə? Niyə nədir? Müxalifət partiyası zədən sən öz uşağının da, ya bu... Mən də onu deyirəm ki, xalqısın, eləmirlər. Siz də hökumət kimi, zədən insan ki, siz müxalifət partiyası kimi nə eləmirsiniz? Mənim sözümə kimdir baxan? Bəs insanlar nə ilə, məqsədə nail olmalıdır? Azərbaycan nə ilə düzəlməlidir? Nə ilə düzəlməlidir? Necə düzəlməlidir? Azərbaycanda hamı o 80 manatı verəni də, o uşaqla pulun verməyəni də, hamı bir nəfər kimi müxalifət dediyin aparıb hökumətə satmamalıdır, ey bacım. Aparıb hökumətəsi ki, Cahangir filan şey deyir, 50 manat ver onun ağzına vurur. Yox, bax, heç kəs, qazilərimiz dava döyəndə heç kəs çıxmır. Yaxşı, xalq özü nəsə eləyəcəksə, xalq nəsə eləyəndə, bəli. Mən bilirəm bunu, amma bizim deməyimiz nə? Xalq özü nəsə eləyəcəksə, bu partiyalar nəyə lazımdır? Mənə bir şey maraqlıdır. Ha, elə şey yox. Yox, mənə bir şey maraqlıdır. Bax, mən bu dəqiqə, yox, çox üzr istəyirəm, siz axsaqqalsınız, yəni illərin siyasətçilərisiniz.
Amma mən baxıram ki, illərlə siyasətə, qıraq siyasətdən danışmıram. Azərbaycanın yaxşılaşma, milyonca dövlətin dilənci bir millətiyik biz. Sürünən yaşayan bir millətiyik. Heç bir gedib ora çatan partiyalar, partiyaların hüququ var da, nəsə irəli sürmək, nəsə bir şey. Bəs onda nədir bu? Nədir? Kim eləməlidir, nə eləməlidir bu? Siz arxalanırıq. Xalq ayağa dursun. Bəli, siz mənim sözümü deməlisiniz. Hökumətin sözü yox. Bütün Bakı, o qadınlar ki çıxır ey ora, balası ölsün deyir, mənim uşağımı ölümə aparıb. Həmən o səsi hamınız qaldırmalısınız. Hamı qaldırır da, ona dəstək verən kimdir ki? Ayrı, ayrı. Bizim bir iki uşağımız var, onları da çıxarsa, çıxardarıq. Yəni, cəman çıxsa biz də çıxardarıq. Yəni, mən evdə oturum, partiyaya gəlsin, mənim siyasi partiyaya. 5-3 nəfər, məsələn, bu gəncədə, bax, qoca kişilərdir, bax, bu partiyada qocalmış hamımız, 80 yaşımız var hamımız. Biz bəs insanları niyə maarifləndirməmişsiniz ki, ayağa qalxmaq üçün olsun, niyə maarifləndirməmişsiniz? Yaxın gələn var mı? Yaxın gələn yox, yaxın gələn də var. Amma qorxusundan o qədər cəmatı elə günə salırlar ki, bircə qırğayın bayan olan kimi deyir, 50 maaşdır, gedib Cahangir müəllimə əleyhinə sözlər edir. Mənim o şəxsi fikrimdə, yəni mən demək istəyirəm ki, qıraq siyasətdənsə içərimizdə olan insanların yəni yaşayışınla bağlı. Ruh yoxdur insanlarda nə döyüşə, nə ortaya çıxmağa, nə heç nə. Hamı kasıbçılıqdan sürünür. Hamının problemləri tamamı başqadır. Ay, sağ ol. Bəs mən də deyirəm ki, onlar heç nə, bəs mənim dediyim nədir? Heç nə eləmirlər, yəni bunu danışmaq. Mən də onu demək istəyirəm. Mən də içəm. Onlar söz deyirəm. Çıxış eləyəni sözlü kəsirsiniz. Mən də özüm üçün abır edəcəm. Deyirəm ki, şimdi mən bizim qaracaq deyim qurutulmuşam. Yox da mənim gələrsə, qarşım oturaydı burada. Mən orada daha çox səs deyərdim. Birbirimizə bir imkan verək, söhbət edək, fikirlərimizi deyək, fikirlərimizi verək və onu normal qarşılayaq da. Elə deyir, qardaş. Bu iki şəhərlərimiz nə var da? Onun ağrının necə çıxarılmışları var da? Siz tutardı zəmrəni. Bəli, mən fikirlərimi yansıyırdım. Sağ olun, çox sağ olun. Təşəkkür edirəm. Bizim özümüz demokratiya rəyir deməliyik. Əgər müxtəlif fikirləri eyni bir masa arxasında biz müzakirə etməyə bacarırıqsa, deməli özümüz demokratiya rəyir. O İlham Əliyevin məclisidir, Vahikmədin məclisidir ki, bir nəfəri durur, başını belə qaldırır, ona söz verir, onu oturduğumuz oturmur. Ay biz də burada özümüzdür, deyilir müzakirə edin. Evet, demokratiya əsas budur. Bəli, elə demokratik cəhət budur ki, bizim demokratik xarakterimiz budur ki, biz bir araya gələ bildik. Ramiz bəy dedi, Mahil bəy oradan, Mahil bəyin partiyasında Cahangir müəllim vurğuladı da. İndi olan şeydir, onlar o cürdür də, bunu danmaq olmaz ki. Arkadaşlar, biz demirik dan onu. Biz ona demirik dan. Deyirsən bir yerdə ola, bir ideologiya. Siz də dediniz də. Yox, mən də ona dedim ki, qadağalım. Ola bilmir yaxın. Sən belə deyirsən, sən dediyin köldə qalır. Çünki sən gəncələr deyirsən. O çəkiliş nə üçündür? O çəkilişi çalıb işləmək var. Xalq özü kimin daha haqlı olduğuna qiymət verir. Altından yazı yazacaq. Bəs onu Bəsmətdə bəydən dəvə deyəmişik. Biz təhsil özümüz öz aramızda müzakirə etməyə gəlməmişik. Biz həm də gəlmişik ki, o çəkiliş gedir. Çəkilişdə xalq baxır, sağ üçün müzakirə edir. Onun premierası olur, həmin o çəkilişin. İnsanlar baxır, cəmiyyət baxır, fikirləri verir. Yəni bizim fikirlərimizin, müzakirələrimizin ictimailəşdirilməsi üçün deyirəm. Zəminə xanım, sizə təşəkkür edirəm. Mən çox üzr istəyirəm, siyasi çəkilişlər. Ramiz bəy, siz gözləmişsiniz. Bəli. Onu da buyurun bəy, çox xahiş edirəm. Qısa edin ki, vaxtı haqqımızı birimizin almayaq. Mən ümumiyyətlə uzun danışmaqdan xoşum gəlmir. Mən, Mahil bəy dedi ki, mən Ramiz müəllimə sual vermək istəyirəm. Mən bir şey anlamadım. Mən burada kimisə adını çəkmədim. Oturanlar da hamısı partiya sədridir. Hərə öz payını götürür. Təsəvvür edək ki, niyə qıcıqlandı? Bu möcüzədir. Bir, ikinci bir tərəfdən. Sağ olsun, Cahangir müəllim bildirdi ki, biz burada fərdik. Ay Mahir bəy, sənin dediyində ki, fərddir. Fərd kimi səni başa düşür. Axı, sənin sədrin deyir ki, mən
iktidarın, yani İlham Əliyevin daxili və xarici siyasətini bəyənir və onu müdafiə edir. Və mən dedim getməsin. Getməsin. Gələcəkdə yəni Mahir bəyin istəyirsən o sualları verir. Sağ olun beyler. Üzülür sayın biraz geçtim. Ben Salman Bey'e demiştim. Salman Bey, teşekkür ederim size. Uyğunca təşkil etdiyinizə görə. Mətləb Bey'e de təşəkkürümü bildirirəm. Həm məşə olduğu kimi yenə də regionda olan prosesləri həm işıqlandırdığına görə. Bir də mən biraz gecikmişəm. Bugün çox yaxşı olardı ki o şəhidlərin dünənki şəhidlərin ruhuna bir həqiqətə bir qeyd edirsiniz də. Hə, mən üzr istəyirəm. Bir də bugün bilirsiniz də dünən ikinci Əhliyyə gecəsi olub. İslam dünyasının ən gözəl bayramı olan Ramazan bayramıdır. Bu münasibətlər də münasibətlə hamınızı təbrik edirəm. Gün o gün olsun ki, bu bayramımız düşərli olsun millətimizə, xalqımıza düşərli olsun və bu yaxın ildə, üzümüzə gələn ildə doğrudan bu xalqın, bu millətin haradasa belə deyə, ürəyində arzuları nə var onlara yetsin. Qaldı, buradakı məsələlərlə bağlı mən nə deyə bilərəm? Bəx, xanım çox gözəl çıxış elədi. Mən alqışlayıram onun çıxışını. Xanım çıxışında, yəni mən Arzu müəllimində çıxışına qulaq asdım. Siz hər xalq hərəkatındansınız da, yoxsa? Yox, yox, müstəqil. Müstəqilsiniz? Hə, üzr istəyirəm. Yəni bilirsiniz, bir var siyasilər söz deyir. Həm fikirləşir, dalı qabağı gətirir. Çünki bu siyasi bir tutaq ki, personadır. Bu elə eləməlidir ki, yeri gələndə tutaq ki, bu çərçivədən qırağa çıxmır. Ancaq biri də var ki, hər hansı bir vətəndaşın çöldə gedək, onun fikrini alaq. Vətəndaş nə istəyir? Vətəndaş yaşamaq istəyir. Xanım da düz deyir. İndi bunun günahkarı kimdir? Gəlin bunun günahını axtaraq. Biz bir, hərdən bir özümüzə bir qapılırıq. Bir məsələni aydın bilmək lazımdır ki, son 30 ildə Azərbaycanda hakimiyyətdə bir iqtidar var. Heç bir ətraf dövlətlərdə köhnə post-sovet məkanına çıxmaq şərti ilə heç bir, indi İran rejimdir, adı rejimdir də, heç bir normal dövlətlərdə 30 illik hakimiyyət olmur. 30 illik hakimiyyət nə deməkdir? 30 illik hakimiyyət... Hətta İranın özündə belə olmur. Hətta onların seçki sistemi, seçki sistemi yeri gələndə, bəli, yeri gələndə onların seçki sistemində müəyyən müsbət cəhətlər var ki, bizimkindən daha da üstündür. 30 illik hakimiyyət nə deməkdir? 30 illik hakimiyyət həmin cəmiyyətdə gedən siyasi proseslərin başında duran insanların daima izlənməsi deməkdir. Onların ailələrinə təsir deməkdir. Bundan sonra aşağı qatlarda vətənpərvər insanların incidilməsi deməkdir. Bax, dediniz xanım, bayaq ki, o qazilərimiz, o birisi əhalinin müəyyən o aşağı təbəqəsi. Aşağı təbəqəsi deməkdir, hamımız aşağı təbəqənin nümayəndəyik. Sosial problemlərin əsas əmələ gəlməsinin əsas səbəbi nədir? Bu 30 illik hakimiyyətdir. İndi bizlər yığılıb, bugün xoş məramla yığılmışıq. Fikirlər formalaşıb, bir-birimizə çap gələ bilər, tutaq ki, Mahil bəy falan şey dedi. Və yaxşı, tutaq ki, Mahil bəyə duraq buradan qovalayaq. Mahil bəyə deyək ki, sən iqtidar nümayəndə, iqtidar yönlü bir partiyanın nümayəndəsən. İndi orada onların başında belə söhbətlər var. Ancaq yerdə mən Mahil bəyə belə tanıyıram ki, yeri gələndə ürəyini verə bu işdə. Bu millətçilik var onun qarında. Bugün gəlib ki, bir dəqiqə, mən fikrimi çatdırım. Bəli, söhbət nədə? Biz yenə də Salman bəyə təşəkkür edirəm ki, bu hərənin bir fikri olan bir insanları, hər partiyadan, biz partiyalar haqqında münasibətə geçsək, çox burada nə bilim nə açarıq, indən sonra da bir 2-3 saat oturarıq, bu bir məsələnin həllinə nail ola bilmərik. Nə istəyirəm mən? Mənim fikrim ondan ibarətdir ki, bizim bax bu yığıncağımız var, bu çox müsbət haldır. Bu müsbət haldır ona görə ki, heç olmasa biz bu cücərtləri Gəncə şəhərində göstəririk. İndi dünən də biz oturduq, bir də söhbət elədik. Bakı bizim tutaq ki, mərkəzi şəhər olmağına baxmayaraq, bizim partiya nümayəndələrinin tutaq ki, başqanların orada olmağına baxmayaraq, yeri gələndə, bura gələndə onların nümayəndələri də, daha doğrusu nümayəndə heyəti gəlirdi, o vaxtlarda yadınıza gəlir, 90-cı illərin axırı, 2000-ci illərin əvvəli biz yığılırdıq, bəyanatlar verirdi, Cahangir müəllim. Gəlirdilər, deyirdilər ki, siz çox qəribə, nətər olur ki, siz bir araya gələ bilirsiniz. Bəli, istəsə bir araya gələ bilər. Çünki bizlərin nəyəsə də hardansa umacağımız yoxdur. Və biz burada yerdə bu birliyi saxlamaq şərti ilə saxlamalıyıq ki,
Yuxarıda başı da baxsın da, yeri gələndə görsün ki, qardaş, haradasa bir ortaq məxrəcə gəlib nəsə iş görmək olur. Yerdə qaldı, bu vəziyyətdən çıxış yolları haqqında mən biraz fikrimi bildirmək istəyirəm. Bəyək dedim ki, elə məsələlər var ki, həmin ölkənin, cəmiyyətin subyektinə aiddir. Ancaq elə proseslər var ki, bu obyekt prosesidir. Yəni, dünyada gedən kataklizmalar bizə də təsir edir. Bugün bölgəmiz görün hardadır? Böyük İpək yolunun üstündədir. Çin gəldi, mən özür istəyirəm, müəyyən şeydə bu getməliyik ki, biz bilək ki, biz bugün əsas səbəblərə niyə bu cana düşmüşük? Biz bugün burada gedən o Zəngəzur dəhlizi içində olmaqla Böyük İpək yolunun bərpasından gedir. O bərpada Çin İki ipək yolu, iki yoldan birini seçir. Ya bu çeri Rusya, Kazakistan'dan varım. Ha, ora baxın. Ya biz Kazakistan'dan gələn yolla Xəzər dənizi vasitəsilə çıxır, Azərbaycanın ərazisinə Zəngəzurə gedir və yaxud İran bugün hakim eləməkdə məqsədi nədir? O Zəngəzurə barmaq qoysun. Çünki o yolun biri də Əfqanistandan gəlir, Pakistandan keçir, Əfqanistandan gəlir, gəlir Hörmüz bu şeyinə, körfəzinə, oradan çıxır İrandan, həmin Zəngəzur dəhlizinlə girir yerə Ermənistana və çıxır Qaradənizə Gürcüstan vasitəsilə. Yəni bu yol uğrunda mübarizə gedir. Təkcə biz məsələni bildirmək istəyirəm ki, indi kapitalizm dünyasıdır, hər şeyi maraqlar həll edir. Çinin bugün artıq Avropa ilə belə deyək, ticarət dövrəsi 1.7 milyard trilyarda çatıb. Bu nə deməkdir? O trilyardı həmin aşağı salmamaq üçün Çin məcburdur bu iki yoldan birini seçsin. Əks halda, əgər bu yol açıq olmayacaqsa da, Çin oradakı, o aşağıdakı dənizlərlə, Hindistan, Hind okean vasitəsilə çıxmalıdır. Orada da qavağını kəsir Amerikan flotudur. Hindistan bugün Çitayla bir-birini qırır. Bütün bunların hamısı gəlir ölkədə, bax bizim bu region ki var. Regionda bax bu proseslərin əmələ gəlməsinə səbəb olur. Sual olunur, bəyək Ramız bəy də dedi. Bəli, o Paşinyan çıxışı mən də qulaq atmıyım. Nətər olur ki, Paşinyan bugün bunu deyir, sabah başqa dürür. Çünki artıq Fransanın da burada iqtisadi maraqlar əmələ gəlir. Böyük dövlətlərin 5-6 böyük dövlət varsa, hamısının burada marağı var. Ona görə də mən düşünürəm ki, nə olur olsun, biz cəmiyyət olaraq sözsüz ki, cəmiyyətin öncülləri siyasi partiyanın nümayəndələri olmalıdır. İndi xanım dedi, razıyam sizin fikrinizdən. Ancaq xanım, əgər bir prosesdə onun qabağına düşən siyasi düşüncəli insanlar yoxdursa, o proses kütlə prosesinə çörülür. Yəni onu aklokratik bir hakimiyyət deyirlər. O da sonda bir nəticə vermir. Biz bunları yaşamışıq. Bax, buradakıların əsərləri o Sovetlər dövlətinin dağılmasını görmüşük. Yəni bunlar bizim optimumuz, təcrübəmiz yox idi. Bu gün də o proseslər gedir. Biz nə etməliyik? Bax, burada düşən olan yetkililər, siyasi partiyanın nümayəndələri, vətənpərvərlər, bunlar düşünməlidir ki, hanə, əgər ölkə daxilində bax belə bir məsələ gündəmdə olsa, biz özümüzü itirməməliyik. Çalışmalıyıq ki, bu ölkənin problemlərini həll etmək üçün əlimizdən gələni eləyək, bir olaq, yeri gələcək iqtidarı məcbur eləyəcək. Bir misal gətirim, 9 noyabr günü, 20-ci il 9 noyabrında o 9 maddəli imzalananda, bax buradakı yoldaşlardan iştirak edən var. Biz prezidentə bəyanat vermişik ki, 9-cu maddə, 4-cü maddənin 9-cu maddədə problem var. Türkiyə ordusu paralel olaraq Rusla birlikdə Azərbaycanın ərazisinə girməli. Nətər olurdu ki, biz o vaxtı bu məsələləri görmək qabiliyyətinə malikdir. Halbuki biz yetkililər idik də burada olan. Bu yuxarı oturan eşelonlar bunu bilmirdi. Gözəl bilirdilər. Vəziyyət elə idi. Ancaq zaman vaxt göstərirdi ki, bəli, eləmək lazım idi. İndi də hakimiyyətin müəyyən qüvvələri başa düşür ki, bu prosesdən ancaq xalqın vəhdəti, birliyi nəticəsində çıxmağa ayrıcır mümkündür. Mən sizə yenə uğurlar arzulayıram. Yenə də bayramınızı təbrik edirəm. Xalqımıza gələcəkdə, çünki bu xalq ona layiqdir. Xalq çox əziyyət çəkib. Xalqın içində özümüz də o xalqın nümayəndəsiyik də bunu. Aydın. Sağ olun. Minnətdaram. Dəyərli izləyicilərimiz, biz Azərbaycan Qazilər Birliyinin Gəncə Şəhər Təşkilatının nümayəndəsi və 818 sayılı hərbi hissənin yaranmasında müstəsna xidmətləri olan və bu gündə haqqın, ədalətin yanında dayanmağa bacaran Xəqani Cəfərova söz verər və bir qazi nümayəndəsi, eyni zamanda ictimai qurumun fikirlərini bizlərlə bölüşsün. Buyur bəy. Çox sağ olun.
biz bugün düştüğümüz durumun kökünü hardan geldiğini bilmeliyiz evvel. Hamınızın yadınızda olar, Azerbaycan parlamentinde turansılıqdan, türkçülükten, milliyetimizin türk olduğundan danışılandı hansı vəziyyət yarandı. Hamımızın yadımızda da olar ki, siyasi partiyaları, siyasi hərəkatları üçüncü kısınıyıb, gəncləri hansısa fəaliyyətlə məşğul olmağa qoymadılar və qapıları açdılar, İranı soxdular Azərbaycan dövlətinin içinə. İndi də küflər hoydu-hoydu ilə küşman axtarlar. Özümüz gətirdikləriniz burada nə var ki? Xalqın günahsız balalarını da onların gözünə qatmaq lazımdır. Bu bir. İkincisi, mən əskərəm. Yəni, o siyasət falan, bunlar hamısı boş şeylər. Məndən ötürü. Lazımdır, amma məndən ötürü. Mən əskərəm və bu 33-35 ildə Azərbaycanın Qazaxdan Zəngilanə kimi və oradan o tərəfə Mehriyə kimi torpaqların qorunmasında az çox fəaliyyətim olubdur. Amma bugünkü vəziyyət dövlətimizin və dövlətimizin məmurlarının yetişdirdiyi vəziyyətdir. Başımıza gələnlərin hamısının başında durur. Və bir şeydə, gəlin bir şeydə deyək də, boynumuza alaq da. Qardaş, Azərbaycanda 30 partiya var. 30 partiya. 30 deyirəm, 60 partiya var. 60 partiya var. 60. Bu 60 partiyanın heç biri boynunu almazsam, öyle bir şeyh müdürdür. Her şey oturur, şeyhin başında şeyh işlidir. Kardeş, bugün yenə deyirəm, nə qədər ki Azərbaycan dövləti və siyasi hakimiyyətin günahı və məsuliyyəti varsa, biraz ondan da çox bugünkü siyasi partiyaların boynundadır günahlar. Beşi bir yerə gəlib, söz demir. Atasının şeyhi kimi işlədibdir. Ona görə də etiraf eləmək lazımdır. Bu kim burada kim var 10 milyon əhali, bunda 4-5 milyonu yoxdur Azərbaycanda. Amma bir-birimizi qəbul eləməyə hara gedəcəyik biz? Bir-birimizi qəbul eləməyə şahidləri verəcəyik. Bir-birimizi qəbul eləməyə balalarımıza aparıb soxacaqlar dama. Sağ olun. Elə söz deyən var mı? Sabah partiyasından olan nümayəndələr söz demək istəyir. Etibar bile gelin bırak Ayşe'yi. Gelin bırak. Ben ona gidiyordum. Bak. Oturayım yoksa? He oturayım. Ben onu demek istedim ki burada dediler ki özümü təqdim edeyim Samuq rayonundan Müsabat Partiyasının üzvü. Burada deyirlər ki Rusya belə helə İran belə. İranın 80%-ına yaxını bizim Azərbaycanlı türk qardaşlarımızdır. Orada qalan bir 20-25% farslarla kürdlər bir dermənlərdir. Oradakılar da bizimkilərdir. Əsas orada, başda bizim ən güclü düşmanımız oranın rəhbəri Xomeyindir. İkinci tərəfi, Rusiya. Bizim Azərbaycanda Rusiyanın deyə barmağı var. Var, istifadə edir. Əleydar Qarayevlərdən, Nərmanovlardan, nə bilim, Həmid Sultanovlardan Rusun bir taktikası var. Mən hərbidə, əskərlikdə onların iç üzünü qəşəy tanıyıram. İstifadə edir, sonra gülləliyir. Və yaxud da tutdurur. İndi bizim Azərbaycan hökuməti də Rusun əlinin altındadır. Neçə illər KKB dövrü, ondan sonra Komünist Partiyasının dövrü, indi də 30 ildir bu prezident hakimiyyəti. Axırda bunları elə Rus tutub gülləliyəcək. Rus elə bir nankör millətdir. Bu bir... Mən bu deyil, yani deyil, yox, içimizdə olan satqınları, yox, satqınları, yox, içimizdə olan satqınları, 52 partiya var, 52 partiya var, o 52 partiyanın içindəki o avtobus müxalifəti deyirlər, cib müxalifəti deyirlər, bunlar da Rusun qurduqlarıdır, bu Azərbaycan hakimiyyətinin qurduqlarıdır, bu bir. İkinci də bizim erməni düşmənimizdir, buna söz, ən çox xalqın düşməni Azərbaycan hakimiyyətidir. Vəssalam. Biz sizə təşəkkür edirik, Salman bəy. Siz son olaraq fikirlərinizi almaq bizim üçün məqbuzu şükür tədbirin iştirakçısınız. Buyurun bəy, oturun. Oturun mu? Otur,
Çox-çox təşəkkürlər, əziz dostlar, hörmətli Zəminə xanım, əqdadaşlarımız. Burada iştirak edən Müsavat Partiyasının, Milli İstiqlal Partiyasının, Ümid Partiyasının, sonra Haqq Ədalət Partiyasının, o cümlədən Xalq Hərəkatının və Böyük Turan Birliyinin nümayəndələri, o cümlədən Cəbhənin də burada nümayəndəsi iştirak edirdi. Sıravi üzvlərdən gedir söhbət. Təbii ki, o cəbhəçilərlə də biz hamımız bir arada Xalq Hərəkatından gələn insanları, o da yaşlı bir insan idi, burada Fəxrəddin bəy əyləşmişdi, sonra Vaqif bəy əyləşmişdi, hər ikisi də biraz bundan öncə çıxdılar, yəni onlara bir söz vermədik, sadəcə onların rəhbərlərini dəvət etmişdik, gəlmədilər. Mən Mətləb bəy də təşəkkür edirəm sizə, Mətləb bəy, bu təşəbbüsün ən böyük sahibkarı, bunun belə deyək, xarakteristikasını siz verdiniz. Yəni bizim sadəcə qərargahımız olduğu üçün biz sadəcə burada bir təşkilatçılıq işini həyata keçirdik. Mənim də öz fikirlərim olacaq. Burada ilk növbədə danışan bütün partiya nümayəndələrini, yeri təşkilat rəhbərlərinin hamısına təşəkkür etdim ki, hər kəs öz fikirlərini bildirdi. İlk növbədə bizim uğurumuz ondadır ki, bu və digər şəkildə biz müxalifətin və yaxud da ki, ölkədə ictimai siyasi birliklərinin bugün Azərbaycanın 30 illik davam edən, belə deyək, konkret olaraq 30 il davam edən bir diktatur hakimiyyətinin qalmasında bizləri də günahlandırırlar. Əslində, mən onu düzgün hesab edirəm. Əgər xalq özü qalxacaqdırsa, xalq özü hərəkət edəcəkdirsə, bu bir kütlə xarakteri alan bir vətəndaş qırığına gətirib çıxarda bilər. Amma biz bugün bunları bacarmamışıqsa, bunun da günahının bir 20% bizə düşürsə də 80% bu işi yırtıcı hakimiyyətdədir. Yırtıcı hakimiyyət insana söz azadlığı verməyib. Mən dəfələrlə çıxışlarımıza Mətləb bəydə də bizim yığıncaqlar deyirəm ki, insanlara sərbəstlik vermək lazımdır, söz demək lazımdır. Amma bilsiz, hər şey daimi deyil. Heç bir şey daimi deyil. Nəsə də dəyişkəndir. Hökmən onu dəyişən zaman da gəlib çatacaq. Bugünkü hakimiyyətin də, 30 illik hakimiyyətin də, bəx, Eldar bəy gərək bunu dedi də, bütün İranda elə 79-cu ildən rejim dəyişmir, amma hakimiyyət dəyişir. Hətta bir-birinə qarşı mübarizə aparan, 1 milyon insanların meydana çıxıb belə bir-birini qıran, bir-birinə qarşı qatı mübarizə aparan, hətta ölümlər nəticələrinin bir hakimiyyət dəyişikliyi olur. Amma Azərbaycanda 30 il hakimiyyəti biz ona görə hesab edirik ki, bu ali hakimiyyətdir. Atadan oğula keçmiş bir hakimiyyətdir. O nöqtəyə nəzərdən biz deyirik ki, əgər bu hakimiyyət bu hakimiyyət əgər hakimiyyətin bir nümayəndəsindən digər nümayəndəsinə keçsəydi belə, deyərdik ki, hakimiyyət 30 ildir hakimiyyət. Amma bu hakimiyyətin 30 il ömrü sürməsi yox, bu birbaşa ali hakimiyyətidir. Ona görə də bugün Azərbaycanda olan həm köhlü siyasi təşkilatları unutmuş Bəhmən Cahangir müəllimin, həm yaşına, başına, o cümlədən mənsub olduğu təşkilat deyirəm. Müsavat da var, Xalq Cəbhəsi də var, Ümid də var, Həp də var, Xalq Birliyi də var, digər Amif də var. Bu Azərbaycanda istiqlaliyyəti Azərbaycana bəxş edən bir təşkilatlardan biri. Bugün biz bir araya gəldiksə, bu artıq bizim ilkin addımlarımızdır. Bugün hakimiyyətin özünün içərisində olan hakimiyyət, 30 illik hakimiyyətin artıq belə deyək də, limiti qutarıb. İnsanlara vəd vermək limiti bitib. Artıq bu hakimiyyətin içərisində onun ən böyük ideologlarından biri Siyavuş Novruzov Milli Məclisdə durur, Gömrük Komitəsini topu atəşə tutur. Baxdınız mı belələr televizorda? Yəni bu hakimiyyətin özünün içərisində hətta bizim bugün civ müxalifəti dediyimiz parlamentdə əyləşən insanlar da belə, Tariq Hərimisi də, Razin Nurulayev də, nə qədər bu və ya digər sapıntılar olsa da sözlərin deyirlər mi orada? Bilirsiniz nədir biz? Biz Azərbaycanda fəaliyyət göstərən çox partiyalı sistemin əksəriyyətini cim müxalifəti adlandırırsa bəy, mən açıq deyirəm ki, burada mən düzgün hesab edirəm. Biz nədir bəy? İnsanların biri var meydanlara çıxıb Bəhsan Girməlim kimi deyir. İlham Əliyev rədd ol get, mənim balam acından ölü getdim müharibədə öldü gəldi. Bir qisim bu cür mübarizə aparır. Bir qisim insanlarla belə deyək, təşkilatlanmasını daha güclüdür. Bir qisimi nisbətən loyal mübarizə aparır. Bilirsiniz nədir? Biz hər bir şəxsi civ müxalifəti adlandırmaqla bu hakimiyyətin dərmanına su tökmüş oluruq. Bu hakimiyyət o qədər qaniçəndir, bu hakimiyyət o qədər yırtıcıdır ki, bizi bir-birimizdən parçalayır, bir-birimizdən ayrı salır. Hakimiyyətin istəyi də budur. Biz Ümid Partiyası olaraq biz həmişə cəmiyyətdə barış
xarakterinin daha üstün durmasını biz arzulamışıq. Bilirsiniz nədir? Mən Mahal bəyi dəvət edərkən, bəx sağ olsun Eldar bəy də dedi, Mahal bəy də bu xalq hərəkatından gələn bir döyüşçüdür, bir müharibi veterandır. Olub da amma bugün partiyasının sədri deyirsə onun mövqeyi məlumdur. Mən də belə deyə özümü telefon sosial şəbəkəmdə saxlayıram ki, məsələn göstərirəm. Bəli, onun sədri birbaşa İlham Əliyev də dəstəklədi. Birbaşa da parlamenti belə parlamentin belə normal fəaliyyət göstərməsini dedi. Amma bu gün onun gündəlik, belə deyək, 3 il bundan öncə Əli İnsanovun dediyi sözlər çıxır. Sosial şəbəkələrdə paylanır. Elə deyir Muxtar müəllim, Məhdər bəy. Deyir ki, Heydər Əliyev o vaxtı Putinin qarşısında ötəlik götürmüşdü. Demişdi ki, Putin ona birbaşa şərt qoymuşdu qarşısında. Siz hakimiyyətdə qalmaq istəyirsinizsə, Azərbaycanda baş verə biləcək və verən bütün hadisələrdə mənim iştirakım olmalıdır və imzam olmalıdır. İlham Əliyev bu şərti qəbul eləmişdi güya onu. Ona görə də və o da cavabında bu cür demiş ki, Azərbaycanda bütün siyasi proseslərdə keçirilən bütün irili xırdalı bütün seçkilərin hamısında mən indiki hakimiyyətə, yəni İlham Əliyev hakimiyyətə dəstək verəcəyim. Elədir. Və hətta xalq ayağa qalxıb sizi demokratik yolla belə çevirmək istəsə belə, mən Azərbaycanda ixtişaşlar törüyür deyə qoşunum yerdə orada insanları zor yolla sakitləşdirəcəm. Yəni başa düşürsünüzmü? Bəs belə olur da bu neçə ildə? Amma bizlər nə tərəfdəyik? Bəyək biz də deyirik də. Müxalifətin gücü çatmırsa, mən bunu yenə deyirəm. Bunlar hamısı abiyyətli sahiblər uzmanındadır. Müxalifət naşı deyil. Bəlkə müxalifət Azərbaycanın keçmiş SSR ölkələri içərisində ən güclü müxalifət bugün Azərbaycandadır. Sadəcə bizim hakimiyyətimiz çox qəddardır. Bizim hakimiyyətimiz çox sərtdir. İnsanlara imkan vermir. İnsanların azad söz deməsinə imkan vermir. Bugün biz nə eləyir? Əgər bu mümkünatlığı tapa bilmiriksə, bir-birimizdən daha möhkəm olaq, biz cəmiyyətlə daha çox işləməyə bacaraq, biz xalqın içərisində çıxaq. Məsələn, biz nə deyirik? Mənim dəstədiyim buydu. Təkif mətləb bəy, hürməti mətləb bəy verirkən düşündüm ki, Azərbaycanın köhlü partiyaların Bakıda əyləşən rəhbərlərinin mən üzr istəyirəm, lap öz rəhbərim də hörmətli başqanım da başda olmaqla hamısını qınıyıram. Gəncə şəhərinə tutaq ki, bir ildə bir dəfə gəlmirlər. Azərbaycanın ikinci sənaye və mədəniyyət mərkəzidir. Azərbaycanın döyünən ürəyidir. Bir dəfə Gəncəyə gəlmirlər. Mən Gəncədə, mən özü istəyirəm, təhsilatdan zor olsun, insanlar arasında gəzməkdən valla usanmamışam, amma belə fiziki yorulmuşam, yaşlanamam axı. Gündə çıxıram, ora gedirəm, bura gedirəm. Hörmətli Zəminə xanım, biz sizi necə tanımışıq ki? Biz də bu siyasi proseslərdə tanımışıq da birbirimizi. Elədir. Bugün siz gəlib bizim tədbirimizdə əyləşirsinizsə, mən çox çalışardım ki, üzr istəyirəm, elə burada tək verəcəm. Gəlib elə bizim partiyanızda olarsınız da, tutaq ki, bütün komandanıza. Mən sizi tanıyıram sosial şəbəkədən. Bəs bu cür inkişaf eləmək lazımdır, bu cür artmaq lazımdır. Bilirsiniz bəy, bizim partiya olaraq biz heç bir zaman Azərbaycanda müxalifət təşkilatlarının birincisi olmağa çalışmamışıq. Biz hakimiyyətə gəlməyə iddialıyıq. Biz hakimiyyətə gəlmək istəyirik. Mən açıq deyirəm. İlham Əliyevin hakimiyyəti, mən demirəm devirmək yolundan, seçki yoluna bir şey çəkmişəm. İlham Əliyev hakimiyyətdən getməlidir. 30 ildə atalı, balalı, əgər bu Azərbaycanı hətta ən yüksək səviyyə çatdırsalar belə, Helmut Kohl'u çatacaqdım da, Məhdəb bəy sizə. Helmut Scholl, Almaniyanın 18 ili prezident. Axırda Almanlar onlar dedi ki, biz sizdən bezdik, bıqdıq. Gedin hakimiyyətdən. Türkiyədə də elədir də. Erdoğan bəyəm Türkiyəni pis idarə edir. Mən bugün Türkiyə üçün Erdoğanı çox önəmli isim hesab edirəm. Amma insanlar bezib deyir, getməlisən. Bugün də Azərbaycanda hakimiyyət dəyişikliyi mütləq olmalıdır. Və biz partiya kimi biz hakimiyyətə gəlmək istəyirik. Bunun üçün də çabalıyıq. Biz düşünmürük ki, biz civ müxalifəti 50 dənə haqqımıza söz desinlər. Onların və ki, kimlərsə dediyinin bir nümayəndəsi Gəncədə mənim. Gəncədə mənəm, öz də bura gəlməmişdən öncə də mən axşamda icra hakimiyyətinə xəbərdarlıq eləmişəm ki, bax bizim ofisimizdə bir tədbir olacaq. Əgər siz gəlib orada hər hansı bir çağına salasınızsa, bizim burada iştirakımıza mani olacaqsınızsa, buradakı adamlar hamısı meydana girəcək. Dedi, Salman bəy, bizə lazım deyir. Bilsin nədir bəy? Onların cavabını yerində vermək lazımdır. Bunlar istəmirlər. Bunlar hətta, belə deyək, sosial bir partiya var idi, Xansiyyən Kazımlı Mətləb bəy. Onun da partiyası biz iclas keçdir. Rifah, onu da tuturdular. Birisi nədir? Bu hakimiyyət, siz elə bilirsiniz ki, bu hakimiyyət ona dəstək verən Haqq Ədalət Partiyasını dəstəkləyir. Heç onu insan da saymırlar. İnsanovu. Birisi nədir? Bu hakimiyyət özü onsudan nə xalqı xalq saymadığı üçün ona dəstək verən partiyaları da saymır. Çünki ona dəstək verən partiyalar bu hakimiyyətin qolundan tutmaq istəyirlər. Amma biz ümid partiyası olaraq istədiyimiz, əsas məqsədimiz nədir? Biz nə deyirik biz? Biz deyirik ki, qorxaqların sırasında birinci olmaqdansa da cəsarətlərin sırasında axırıncı ol. Yəni hamısı cəsarətli başlayır. Biz hakimiyyətə gəlmək istəyirik. Bəli, mənim də 67 yaşım var.
Mən də 30 ildir, siz də 35 ildirsin hamınızdan bir yerdə Cahangir müəllimdə başda olmaqla biz hamımızın başımız bu siyasətdə qarıb bizim. Elə bir müxalifətdə dörməliyim biz. Mən müxalifətdə olaraq belə ömrümün sonuna kimi bu hakimiyyətlə mübarizə aparmağa hazıram. Yəni hakimiyyətin getməsi üçün. Hakimiyyətə gəlmək üçün mübarizə aparıram mən. Hakimiyyətə gəlmək üçün də o da bizim üçün vasitə olmalıdır. Biz hakimiyyətə gəlməliyik, əlimizdə bizim resurslar olmalıdır ki, əlimizdə sərhədlər olmalıdır ki, xalqımıza xidmət edə bilək. Hakimiyyətə gəlməsək, biz otağımıza yığışıb bir-birimizi qınamaqdan, bir danışmaqdan başqa bizim imkanlarımız olmayacaq. Ona görə də bizim əsas məqsədimiz, məramımız, hətta bizim sıralarımızda olan bir balaca loyal, bir balaca açıq deyim də, səsini aç çıxardan, biraz qorxaq oğlunu bir iş yerə qov, onu da mən dəstəkləyirəm. Biz nədir? Hakimiyyətin getməsi üçün bizə az da olsa, çox da az da olsa dəstək verən insanları da biz yanımıza çəkməliyik. Biz insanlarla işləməliyik. Biz xalqla işləməliyik. Xalq da, Eldar bəy çox düzgün dedi, xalq özü meydanlara çıxacaqsa, bu hakimiyyətə devrim eləyəcəksə, onda biz nəsə də bizim pir qələbəmiz olur. Biz uğur qazanası deyirik. Amma xalqın önündə bəyə Eldar bəy bir də təkrar edirəm. Deyir ki, həqiqətən də siyasi təşkilatların liderləri, siyasi təşkilatların aparıcı qüvvələri o xalqın önündə olacaqsa, bu hakimiyyət çox asan yolla hərəs olacaq. Mən də ona bir şey demişəm və bu gün də təkrar edirəm. Azərbaycanda bizim ən azı bizim bu gün biz belə deyək, mesaj verdik rəhbərlərimizə. Rəhbərlərimizə mesaj verdi ki, biz bir araya gələ biliriksə, fikirlərimiz müxtəlifsə, biz bir araya gələ biliriksək Gəncə şəhərində, Bakı şəhərində siz nədən bir araya gələ bilmirsiniz? Gələ bilmirsinizsə, buyurun hər biriniz öz partiyanız kimi hesab edin ki, bayaq kim dedi, özünün elə bir şey özəl bir təşkilatıdır, idarə edir. Mən açığı deyirəm bəy, bizim bir yerdə olmasa bu hakimiyyət getməyəcək. Xalqın içərisində biz fikirlərimizi, istəklərimizi bir yerdə yaya bilməsək, baş getməyəcək. Ona görə də hər birinə uğurlar diləyirəm və düşünürəm ki, bu cür tədbirlərimizi davamlı olaraq keçirdək. Bakıdakı partiya rəhbərlərinə təsir etməyə bacaraq. İlk növbədə o gün Eldar bəy dedi, o partiyasına, mən də öz partiyama çəkiliş edirik, qoy baxsınlar, görsünlər, göndərəcəm, paylaşacağım, görsünlər ki, biz burada görüşməyə biliriksə, bir yerdə biz oturub ən azı müzakirə eləməyə bacarlıqsa, siz də ilk öncə hələ çayçılara gedin, bir yerdə çayçıda oturun və ya bir hər hansı bir yerdə əyləşin, dəyəri masada çəkilişi söhbət edin, sonra bu xalqa rəhbəri yetmə iddiasında bulunun. Sağ olun, var olun, Allah sizləri qorusun. Dəyərli vətəndaş əzizlər, bununla da yəqin Saman bəyin fikirlərindən sonra biz artıq elə o Osmanlı ləhcəsindən deyək, sarcımız da qurtarır və buna görə hər birinizə təşəkkür edirik və belə daimi mübahisəli, yəni o müzakirələrinin sonluğunun bir ortaq məxrəcə gəlməsi ümidi ilə sizlərlə sağollaşıram. Hər zaman olduğu kimi bu işə moderatorluq eləyən mən mətləb əsələyəm.